200'dən çox ölkədə yayımlanan 450 milyon izləyicisi olan BBC World News telekanalında Azərbaycan haqqında video şərh yayımlanıb. Video şərhdə ölkənin tarixi və bugünün harmoniyası portreti canlandırılır. Həmçinin Şuşanın əsrarəngiz dağları, görkəmli şəxsləri, Xurşid Banu Natəvan, Üzeyir Hacıbəyli, Bülbül göstərilir. Şəki Xan Sarayı, Qubudsanın yaşıl enerji üzrə hibrid elektrik stansiyasına da kadrlarda yer alır. Təqdim olunan video şərhdə UNESCO-nun dünya irs siyahısına daxil edilmiş Qız Qalası, Şirvanşahlar Sarayı kompleksi, dünyaca məşhur memar Zaha Hadid'in layihəsi əsasında inşa olunan Heydər Əliyev Mərkəzi, Crystal Hall, Külək Alov konsepsiyası əsasında tikilən Sokar Tower, Alov qüvvələri, Heydər Əliyev Beynəlxalq Aeroportu, ha belə inşası davam etdirilən nəhəng tikililər də nümayiş olunur. BBC World News'un təqdim etdiyi video çarx ölkəmizin tarixi, milli mədəni irsi, ha belə müasirliyi və dinamik inkişafı ilə bağlı ümumi təsəvvür yaratmaqla yanaşı turistlər və sərmayədarlar üçün də maraqlıdır. A road into the future.